Gəncə Cümə məscidi və ya Şah Abbas məscidi Gəncə çayın sol sahilində, şəhərin tarixi mərkəzində yerləşir. 17-ci əsrdə şərq memarlıq üslubunda inşa edilib. Kərpicdən tikilən kompleks giriş otağından, 2 qoşa minarədən və böyük məscid binasından ibarətdir. Abidənin üstü günbəzlə örtülüb. 420 ildir ki, Gəncənin ictimai, siyasi, mədəni və dini həyatında müstəsna rol oynayan Şah Abbas Cümə məscidi həm də orta əsrlər Azərbaycan memarlığının ən zəngin və koloritli nümunələrindən biri hesab olunmaqdadır. Məscidin giriş tağındakı qapının üstündə yerləşən 2 daş kitabə bu günədək qorunub saxlanılır. Abidə müxtəlif vaxtlarda bir neçə dəfə əsaslı təmir və restavrasiya edilib. Biz orada araşdırmalar apardıq memarlarla və yaxud mütəxəssislərlə, mühəndislərlə bir yerdə. Portalın minarəyə, minarənin portala, portalın da otaqlara sonradan tikildiyi üçün bağlanışları yoxdur. Və minarədə tikintidən çöküntü verməklə o əyrilik elə o dövrdən qalıb, yəni top ateşi ilə oldu, su sızıntısı ilə oldu. Bu versiyalar tamamilə öz qüvvəsini itirdi o tədqiqatdan sonra. Ümumi ərazisi 1 hektardan artıq olan məscid kompleksində bərpa işləri sonuncu dəfə 2008-ci ildə aparılıb. Qapı pəncərələri dəyişdirilib, şəbəkələrə yeni görkəm verilib, divarları rənglənib. Bu dəfəki təmir işlərinin isə xüsusi əhəmiyyəti var. Son sərəncamla daha geniş miqyasda bu tarixi abidənin, bu dini məbədin əsaslı şəkildə restavrasiyası nəzərdə tutulur ki, bu indiyə qədər görülmüş təmir işlərindən fərqli olaraq əsaslı restavrasiya işidir ki, düşünürük ki, bu məscidə ikinci bir həyat verəcəkdir və bundan sonra da əsrlər boyu bu məscid duracaq, Gəncə sakinlərinin və Gəncə dindarlarının ibadət etdiyi əsas məbədlərdən biri olacaqdır. Qeyd edək ki, Cümə məscidi 1606-cı ildə Səfəvi hökmdarı 1-ci Şah Abbasın göstərişi ilə Azərbaycanlı memar Şeyx Bahəddinin layihəsi əsasında inşa edilib. Xaliq Qurbanlı, Fuad Quliyev, Rəşidə Zülfüqarova, AzTV xəbər.